konferans iştirakçıları Nazim Cəfərsoy öz məruzəsində Orta Doğuda gedən siyasəti çox geniş təhlil etdi və qeyd etdi ki, Orta Doğuda yeni bir siyasi şəkillənmə prosesi gedir və bu sürət 15 ilə qədər davam edəcək. Deməli, Orta Doğuda 15 il çox ciddi qanlar töküləcək və bu 15 ildə nə etməliyik? Mənim məruzəm əsasən bunun üzərinə təhlil və araşdırmalara sökənir və bunu qeyd edim ki, bugün günün əsas sualı, günün əsas tələbi budur. Orta Doğuda bu uzun müddətli davam edəcək yeni şəkillənmədə Türkiyə və Türk mərkəzli yeni Orta Doğu siyasətinin formalaşdırılması. Bizim əsas, biz araşdırmaçıların əsas işi, əsas hədəfi bu olmalıdır. Türkiyə və Türk mərkəzli yeni Orta Doğu siyasətinin formalaşdırılması və biz bu yönümdə birləşərək çox ciddi fəaliyyətlərə başlamalıyıq. Amma bununla bərabər Türkiyənin özünün dövlət bütünlüyü, torpaq bütünlüyü özü sual altındadır bu gün. Türkiyə, Türkiyə Anadolu bölgəsinə sıxışdırıldıqdan sonra demək olar ki, Orta Doğu bölgəsindən təxminən 80-90 ildə uzaqlaşdırıldı və məhz buna görə də Türkiyənin yeni bir Orta Doğu siyasəti ortada görünmədi. Türkiyə Orta Doğuda eseri dağıldıqdan sonra Əfqanistanda başlanan proseslərdə məğlub oldu. Türkiyənin Orta Doğudakı məğlubiyyəti Əfqanistandan başlanır. General Dustumun, Rəşid Dustumun məğlubiyyəti ilə Türkiyə Əfqanistanda məğlub oldu, İran qalib oldu. Türkiyə İraqda məğlub olur, İran qalib olur. Türkiyə Suriyada məğlub olur, İran qalib olur. Və biz görürük ki, bütün Orta Doğuda İranın çox açıq, bəlli bir siyasəti var və bütün proseslərin arxasında İran qalib çıxır, söz sahibi kimi çıxır, amma Türkiyə qalib çıxmır. Və İranın Orta Doğuda, Orta Doğunun yeni şəkillənməsində istifadə etdiyi faktor dini faktordursa, Türkiyənin iki faktoru var. Həm etnik faktor, həm dini faktor. Amma Türkiyə bunların heç birisindən doğru dürüst istifadə edə bilmədi. Və İranın Orta Doğunun şəkillənməsində söz sahibi olması həm Türkiyənin, həm Azərbaycanın, həm Güney Azərbaycanın gələcəyini təhdid etməkdədir. Və bu məni olduqca ilgiləndirir. İndi isə keçirəm məruzəmə. Qeyd edim ki, mən geniş bir məqalə yazmışdım. Kərküşü uduzsaq, Urmiyanı da uduzarıq. Terman bəylə razılaşmamız əsasında mən o məqalənin bu gün sizə qısa özətini söyləməyə çalışacağım. Amma onu da qeyd edim ki, proses burada o qədər böyükdür ki, nə qədər danışsam da prosesi təhlil edib qurtarmaq olmur. Ona görə əgər mənə ayrılmış vaxt məhdudiyyətindən kənara çıxsam, məni üzürlü qəbul edin. Çalışacağım ki, məruzəni çox qısa şəkildə sizə oxuyum. Və burada gedən prosesləri təhlildən əvvəl təsvir edim ki, siz özünüz təhlil edə biləsiniz. Ardıcıl şəkildə təsvir etməyə çalışacaq. Kərküç bölgəsində gedən siyasəti anlamaq üçün son 300 ildir yaxın və Orta Doğu coğrafiyalarında həyata keçirilən qərbi müstəmləkəçilik siyasətini təhlil etmək lazımdır. Hal-hazırda yaxın və Orta Doğu coğrafiyalarında məskunlaşaraq imperatorluqlar, bəyliklər, ulus dövlətləri quran türklərin hakim olduğu ərazilər yenidən bölünməkdə, türk coğrafiyasının daralması prosesi davam etməkdədir. 18-ci əsrdən etibarən bu proses üç mərhələlə aparılmaqdadır. Birincisi, imperatorluqların Osmanlı, Qazar, Babur dağıdılması, ərazilərinin bölüşdürülməsi, türklərin hakimiyyətdən gedilməsi, ikinci qrup halına, azınlıq halına salınması, Hind-Avropa qrupuna məxsus xalqların türk coğrafiyalarında dövlətlərinin qurulması, Fars, Erməni, Kürt xalqları nəzərdə tutulur. İkincisi, türk ulus dövlətlərinin dağıdılması, günümüzdə Türkiyənin etnik və dini azınlıqlara bölünməsi prosesini buna aid edə bilərik. Türk CNN televiziyasına, kanalının verişlərinə baxsanız, Türkiyənin necə dağıdıldığını görərsiniz. Necə ki, Orta Doğuda çox kültürlü, çox dinli, çox etnoslu bir yeni Orta Doğu şəkilləndirilir. Eləcə də Türkiyənin özü Osmanlı dönəmində olduğu kimi. Bugün çox etnoslu, çox kültürlü bir topluma bölünməsi prosesi gedir.
Üçüncüsü, dövlətlərini itirərək azınlıq durumuna salınmış türklərin assimilasiya, etnik təmizləmə, soyqırma uğradılması ilə torpaqlarının mənimsənilməsi. Mən buraya Ermənistan türklərinin qovulmasını da qeyd etmək istərdim. Ermənistanda Qarabağ savaşları ərəfəsində 88-ci ildə türklər qovuldu, lakin bu qasqınlardan heç yerdə danışılmadı. Ermənistandan başlanan hərəkatla bugün İraqda başlanan, Kərkükdə türklərin başına gətirilən hərəkat, Suriyada türkmənlərin başına gətirilən hərəkat, eyni zamanda Əfqanistanda türklərin başına gətirilən bütün soyqırımlar bir-biri ilə bağlıdır, əlaqəlidir və bunların arasında bir məntiqi bağ var. Əsrin əvvəllərində erməni, fars, indi isə kürt faktoru ilə türklərin yaxın və Orta Doğu coğrafiyasında silinməsi prosesi 18-ci əsrdə Avropada formalaşmış Hind-Avropa irqinə məxsus xalqların dünya liderliyi, Arya irqçiliyi, Piotrun vəsiyyətnaməsi, Yekaterinanın şərq layihəsi, Rusiya və İngiltərənin böyük oyun siyasəti doktrinləri ilə həyata keçirilirdisə, indi ABŞ Avropa Birliyi rəhbərliyi ilə böyük Orta Doğu projesi altında həyata keçirilir. Bu proje indi Əfqanistanda, Suriyada, Ermənistanda, İranda, İraqda türklərə qarşı yeridilən bir projedir. Yaxın və Orta Şərq coğrafiyalarının bölünməsində 20-ci əsrin əvvəllərində İngiltərə, Fransa, Rusiya baş rol oynayaraq min illərdir bu coğrafiya hakim olan türklərin buradan silinib atılması üçün erməni, serb, ərəb, fars xalqlarını türklər əleyhinə istifadə edirdilər. Bu coğrafiyadakı siyasi xəritələr İngiltərə, Rusiya arasında gedən Böyük Oyun adlı siyasi rəqabət əsasında İngilis-Rus nüfuz dairələrinə uyğun çizilmişdi. Sonralar isə bu torpaqlarda İngiltərə və Fransanın protektoratlığı qurulmuşdu. 21-ci əsrdə isə bu coğrafiya ABŞ, İsrail və Avropa Birliyinin maraqları əsasında yenidən bölünərək paylaşılmaqdadır. Yeni siyasi oyunların əsas aktoru kürddür. Bu dəfə ermənilərlə bərabər kürdlərdən də istifadə edilməkdədir. Hal-hazırda İraq, Suriya, Livan, Türkiyə, İran, Azərbaycan dövlətlərini təhdid altında saxlayan kürd faktoru bizi, Türkiyə və Azərbaycanı yeni siyasi doktrin və paradigmalar yaratmaq zərurəti qarşısında qoyur. Orta Şərq bölgəsinin mərkəzi ölkələri Türkiyə və Azərbaycandır. Orta Şərq siyasi və demografik coğrafiyası bayaq da qeyd etdiyim kimi, əsrin əvvəllərində Fars erməni indi isə Kürt kartında istifadə etməklə dəyişdirilməkdədir. Fars erməni kartı İngiltərə, Fransa, Rusiya dövlətləri tərəfindən Qacar və Osmanlı imperatorluqlarının çöküşü üçün istifadə edilirdisə, Kürt kartı bugün yenə də Türkiyə və müasir Azərbaycan dövlətlərinin ərazilərini parçalamaq, zəiflətmək, türkləri bu bölgədən silmək məqsədi ilə istifadə edilir. Kürt siyasi kimliyinin şəkillənməsi və dinamik tutulması məqsədi ilə ABŞ İngiltərə cütlüyü tərəfindən onlara milli missiya hədəf verilmişdir. Doğunu türk zülmündən qurtarmaq, bu kürt ozanlarının şairlərini, siyasi kadrolarını kürt milləti qarşısında daim söylədiyi şuardır. Bu şuarı Erdoğanın yanında xatırlayırsınızsa, bir türk ozanı da səsləndirmişdi. İbrahim Tatlıses ilə bir yerdə durmuşdular və bu televiziyadan çəkildi. Həmin türk ozanı qeyd etdi ki, bizim missiyamız doğunu türklərdən təmizləməkdir. Kürt siyasi kimliyi, kürt milli quruculuğu bu misyonla formalaşdırılmaqdadır. İran dillər qrupuna məxsus kürt xalqı Arya irqçiliyinin yeni formada, yeni keyfiyyətdə qabarmasıdır. Hind-Avropa dil ailəsinə məxsus qohum xalqlar, farslar, kürtlər, ermənilər Orta Doğuda, türk coğrafiyasında İran, Ermənistan, Kürdistan qurulmaqla türkləri bu coğrafiyadan silməyi hədəf alır. Kürd təşkilatları olan PDK və PJK məxsus internet saytlarında yazılır. Bilin ki, İraqdakı türkmanlara məxsus Mosul, Ərbil, Süleymaniyə, Kərkük şəhərlərini necə İraq Kürdistanı milli muxtariyyətinin tərkibinə qatmışsa, Güney Azərbaycan torpaqlarının da yarısı İran Kürdistanı projesinin tərkib hissəsinə çevriləcəkdir. Bugün biz Mosul, Kərkük bölgəsində İraq türklərinin taleyindən danışırıq. Amma bu məruzəni söyləməkdən məqsədim budur ki, təkcə İraq türkləri, Suriya türkmənləri deyil, həm də Güney Azərbaycan türkləri Kürd milli hərəkatının hədəfindədir və mən istərdim ki, buradan bizi gözləyəcək Güney Azərbaycanla bağlı təhdidlər də səsləndirim. Oradakı türklər bu şəhərləri
bizim məkanlar adlandırsalar da hamısını geri alacaq. Güney Azərbaycan adlanan coğrafi ərazidə işğal altında olan şəhərlərimizin azad olunmasında bizim qarşımızı siz türklər ala bilməyəcəksiniz. Buna gücünüz yetməz. Azərbaycan adlanan bu torpaqlar əslində Kürdistandır. Sizlər Səlcuq türkləri ilə Orta Asiyadan gələrək bu torpaqlarda məskunlaşmış köçərlərsiniz. ABŞ, İngiltərə, İsrailin dəstəyi ilə qurulmuş Quzey Əraq Kürdistan Milli Muxtariyyəti Hökumətinin başçısı, Kürdistan Yurtsevərlər Partiyasının lideri Mustafa Bərzani Kürd TV kanalında çıxışında deyir, bizim strateji hədəfimizin qarşısında sədd çəkərək durmuş Türkmən evi, İraq Türkmən vilayəti, Şərqi Azərbaycan və Qərbi Azərbaycan adlanan bölgələr köçərlərin işğalında əsrlərdən bəri inləyən torpaqların əsl sahibi olan Kürdlərə qovuşmasına lap az qalır. Kərkük, Urmu, Marağa, Təbriz Kürd xalqının qəlbidir. Onları kimsəyə verməyəcəyik. Kürdlərin PUK Media İnformasiya Agentliyi açıqlamasında deyilir. Bəli, Bərzani fikirdir. Mustafa Bərzani. Böyük köç dalğaları başlamışdır. Bu şəhərlər hamısı Güney Azərbaycanın şəhərləridir. Kürdistana qayıdış hərəkatı kürdlərə müraciətində deyir, Güney Azərbaycan, Kərkük, Ərbil, Mosul, Kifri, Xanəcan, Təlafər və Adanadan tutmuş. Naxçıvan da daxil olmaqla hər yer Kürdistandır. Kürd təşkilatlarının strateji planı belədir. Qarabağ erməni qardaşlarımızın torpaqlarından kürdlər deyir. Ərdahandan türk yerası tutmuş Qəzvinə. Güney Azərbaycan ərazisi, Mosuldan, Naxçıvan və Kəlbəcərə dək bütün torpaqlar bizim torpaqlardır. Və eyni zamanda başqa bir Kürd təşkilatı, Sazimani, Defa, Hüquq-ü Bəşər dək Kürdistan təşkilatının bəyanatında deyilir. Sulduz bölgəsi Ələvi Qızılbaşların qədim torpaqlarıdır və onlar etnik mənşə baxımından Kürddür. Sulduz, Urmu, Maku, Xoy, Salmaz, Sayınqala, Qoşaçay, Bicar, Görvə və digər bölgələr Kürd torpaqlarıdır. Quzey İraqdakı Bərzani hökuməti strateji siyasətini belə açıqlayır. Türkiyə və Güney Azərbaycan arasında kürdlər məskunlaşaraq bu fer rolu oynamalıdırlar. Bax, bu da bizi təhdid edən ən ciddi faktordur. İran parlamentində millət vəkili Bəhaəddin Ədəb, Xədicə Mənsuri, Türkiyədə Sırrı Süreyya, Urmu şəhərinin kürdlərə məxsus olduğunu açıqlayıb. Quzey İraq Kürd hökumətinin buraxdığı Drav adlanan kağız əskinaslarda Kürdistan xəritəsi çəkilib. Xəritədə Güney Azərbaycanın, Türkiyənin bir çox əraziləri və Naxçıvan əks olunub. Beləliklə, Kürd problemi təkcə İraq türklərini deyil, biz Azərbaycan türklərini, həmçinin bugünkü Türkiyənin özünün dövlət müstəqilliyini, istiqlalını belə təhdid altında qoyur. Kürd kartından aktiv istifadə edən dövlətlərsə ABŞ və İsraildir. Siyasi gündəmə artıq Türkiyə Kürdistanı, İraq Kürdistanı, İran Kürdistanı, Azərbaycan Kürdistanı, Vahid Kürdistan terminləri buraxılmaqdadır. Və bunu da qeyd edim, Azərbaycan saytlarında, mətbuatında siz oxuyursunuz. Azərbaycanın müxtəlif rayonlarına, müxtəlif bölgələrinə Kürd koloniyaları köçürülməkdədir. Və Novruz bayramında Azərbaycandakı Kürdlərin də necə aktivləşərək o bayramı qeyd etdiklərini də bilirsiniz. Bütün bunlar onu göstərir ki, heç Quzey Azərbaycanın özü də Kürd təhdidindən sığortalanmayıbdır. Kürdlərin Kərkük bölgəsində dövlət qurma cəhdləri Azərbaycanın və Türkiyənin maraqlarına ziddir. Çünki bu bölgə qədim Türkiyə və Azərbaycanın tarix və mədəniyyətinin yarandığı bir bölgədir. İqlim və coğrafiyası etibarilə Anadolunun dil və kültür yapısı etibarilə Azərbaycanın davamı olan bugünkü İraqın Bağdad, Samarra, Mosul, Sincar, Kərkük, Ərbil, Təlafar, Köysancaq, Altın Körpü, Tuz Hurmatı kimi bölgələri 1055-ci ildən etibarən Türk kültür və ənənələri ilə yoğrulmuş bir mərkəzdir.
Və indi keçirəm, burada mən məruzəmdə tarix var idi, istər o Mondros mütarikəsi dövrü, Atatürk'ün mübarizə apardığı dövrlər, istərsə də Səlcuqlərdən itibarən bugünə qədər mən onların üstündən keçirəm, çünki dəyərli məruzəçilərimiz onların hamısını qeyd etdi. Mən əsas çalışdım ki, kürdlərin Suriya türkmənləri, İraq türkmənləri, Türkiyə türkləri ilə bərabər həm də Quzey Azərbaycan və Güney Azərbaycan türkləri üçün də bir təhdid oluşturduğunu, gələcəyimizin bir təhdid altında olduğunu qabardım. Və bu bizi suallar altında qoyur. Biz birləşməliyik. Bizim artıq erməni cəbhəmiz var idi, Qarabağ cəbhəmiz var idi, Ermənistan cəbhəmiz var idi. İndi bizim həm də ikinci, daha təhlükəli, daha böyük bir cəbhəmiz açılır, Kürd cəbhəsi. Və bu Kürd erməni bilirsiniz, Asala və PKK-nın da birlikdə iş birliyi və bircə projeləri var. Bu cəbhələrin önünü almaq üçün bir daha çıxışımın başında vurguladığım kimi, Orta Doğuda, Qafqazlarda Türkiyə və Türk mərkəzli yeni siyasi projenin formalaşmasına acil ehtiyac var və mən burada bütün Türk aydınlarını birliyə çağırıram. Necə ki, əsrin əvvəllərində Əli bəy Hüseynzadə, Əhməd Ağaoğlu, Rəsulzadə, bütün Türk aydınları birləşərək Osmanlının Türk ölkələrinin qurtuluşu üçün çalışırdılar. Bugün biz də aramızdakı siyasi fərqlərə, düşərgələrə baxmayaraq birləşib Türk millətini və Türkiyə maraqlarını, Azərbaycan maraqlarını müdafiə etməli, xilas etməliyik. Gəlirəm, məruzə məqalələrim internet saytlarında çox-çoxdur. Orta Doğuda Kürd siyasəti və Azərbaycan çox məqalələr var. İnternet saytlarından alarsınız. Gəlirəm, vaxtlarlığını nəzərə alaraq çıxışımın son təkliflər bölümünə, nə etməli bölümünə. Türkiyə və Azərbaycan Kərkük türkləri ilə bağlı birgə strateji siyasətə malik olmalı, vahid siyasi mövqə nümayiş etdirməlidir. Türkiyə və Azərbaycan yaxın şərqdə, İraqda öz gələcək təhlükəsizliyi, strateji maraqları istiqamətində fəal siyasi hərbi mövqə nümayiş etdirməlidir. Kərkük bölgəsi Türkiyə və Azərbaycanın dövlət təhlükəsizliyinin açarıdır. Əgər İraq türkləri etnik təmizləmə və soyqırma uğradılmaqla bölgədən silinəcəksə, bu kürdlərin İraqda güclənməsinə, Güney Azərbaycanın Urmiya bölgəsini də nəzarətə götürməsinə və bütövlükdə Qərbi Azərbaycanın kürdləşdirilməsinə səbəb olacaqdır. Beləliklə də Türkiyənin Güney Azərbaycanla bağlayan Urmu bölgəsində tampon kürd bölgəsi yaranacaq və Güney Azərbaycanla Türkiyə bir-birindən təzrid olunacaq. Bu, Anadolu və Azərbaycan arasında bağların həmişəlik qopmasına, Türk dünyasının gələcəyinə çox böyük zərbə olacaq. Qeyd etməliyəm ki, kürdlər təkcə Kərkük ərazilərinə deyil, Güney Azərbaycanın Qərbi Azərbaycan Osmanlıq ərazilərinə də iddia etməkdədir. Bunu da qeyd edim, 1943-cü ildə Pişəvərinin rəhbərliyi ilə Azərbaycanda başlayan Milli Azadlıq Hərəkatından yararlanan kürdlər tarixi Azərbaycan torpaqlarında Marağa, Sınıqqala, Həmədan, Sənəndas və digər Azərbaycan ərazilərində müstəqil mühafizə kürd dövləti yaratdılar. İnqilabın sübutundan sonra bu ərazidə kürd ostanlığı yaradıldı ki, hazırda bura İran Kürdistanı adlandırılmaqdadır. Bu, Azərbaycan türklüyünün 20-ci əsrdəki ən böyük məğlubiyyətidir. İrəvan xanlığı, Qarabağ, ermənilər tərəfində Güney Azərbaycanın Marağa, Sınıqqala, Həmədan, Sənəndas bölgələri kürdlər tərəfindən mənimsənilmişdir. Bununla bərabər kürdlər Qərbi Azərbaycanın bugün Urmiya, Sulduz, Maku, Xoy, Tikantəpə bölgələrini də Kürdistan adlandırmaqdadır. Və burada həm də bu kürdlər silahlıdır və orada baxmayaraq ki, dünya mətbuatı, mediyası vermir, tez-tez xüsusilə Urmiya bölgəsində türklərlə kürdlərin silahlı toqquşmaları belə olur. Təəssüf ki, Azərbaycan mediyası bunu işıqlandırmır. Türkiyə və Azərbaycan bu proseslərə müdaxilə etmək, özünü müdafiə etmək imkanından məhrum edilmişdir. Kərkük bölgəsində Kürdistan dövlətinin qurulması Urmu bölgəsinin və Naxçıvanın kürdləşdirilməsi ilə nəticələnəcəkdir. Beləliklə, bütöv Azərbaycan ideyası fiyaskoya uğrayacaqdır. Yəni, Quzey Azərbaycanla Güney Azərbaycan arasında ərazi torpaq birliyinin mövcudluğuna zərbə vurulacaq, hər iki Azərbaycan Kürdistan-Ermənistan təhdidi altında qalacaqdır.
qeyd edim ki, İran rejiminin Urmu gölünün qurudulması, Azərbaycan türklərinin bu ərazilərdən köçürülməsi planı da Anadolu və Azərbaycan arasında coğrafi etnik kültür bağlarının qoparma siyasətinə xidmət etməkdədir. İkinci, Türkiyə və Azərbaycan birləşmiş ordusu İraq-Türkmən bölgəsinə girərək türklərin təhlükəsizliyini, ərazilərinin bölünməzliyini təmin etməlidir. Azərbaycan dövləti çox aktiv bir siyasət sərgiləməlidir. Necə Qarabağ savaşında biz dünya türklərindən, Türkiyədən, Kərküşlərdən kömək umurub, eləcə də onlar umur. Azərbaycan dövləti bir türk dövləti olduğunu nəhayət ki, beynəlxalq siyasətdə təsdiq etməlidir, deməlidir. Üç, bəlkə mənim çıxışım çox risklidir, bəlkə şüar kimi görünür, amma bir dövlət onu quran milləti qorumaqla görəvlidir. Üç, bu ölkələrin mediyası Türkmən bölgəsinin müdafiəsinə qalxmalıdır. Yəni, Azərbaycan və Türkiyə mediyasından gedir. Türk maraqlarının müdafiəsini təşkil edən informasiya siyasəti qurulmalıdır. Çox təəssüflər ki, media şirkətləri Türkiyə və Azərbaycanda milli maraqların müdafiəçisi yox, daha çox qərb və abş maraqlarının müdafiəçisi olduğundan, daha çox qərb mərkəzlərinə bağlı olduqlarından Kərküş türklərinin taleyini bicanəlik nümayiş etdirirlər. ABŞ, Qərb, İsrail nə edirsə deməli bu düzdür təfəkkürü, Qərb köləsi medianı bu coğrafiyalarda yaşanan fəlakət və qətliamlara bicanələşdirmişdir. 4. Türkmən gəncləri, həm İraq türkmənlərindən söhbət gedir, həm Suriya türkmənlərindən, həm Əfqanistan türkmənlərindən. Yeri gəlmişkən, Əfqanistanda, Əfqanistan türkmənlərinə Cənubi Türkmənistan deyirlər. Tarixdə necə ki, İraq dövləti, Ərəb dövləti olmamışdı, heç Əfqanistan dövləti də olmamışdı, 47-ci ildə qurulub. Ona qədər isə burada çeşitli İraqda olduğu kimi türk dövlətləri, bəylikləri, sülalələri hakim olmuşdur. Türkmən gənclər universitetlərdə pulsuz təhsil almalıdır. 5. Türkmən partiyaları, siyasi təşkilatları, qadın təşkilatları, QHT-ləri, insan haqlarını müdafiə edən təşkilatlar, millət vəkilləri, aydınları, kültür mərkəzləri ilə sıx işbirliyi qurulmalıdır. Türkmənlərlə Türkiyə və Azərbaycan sıx inteqrasiya olmalıdır. 6. İraqın bölünməsinə, Türkmən bölgəsində Kürt dövlətinin qurulmasına yol verilməməlidir. 7. Türkmənlərin İraq ərazi bütünlüyü içərisində muxtariyyəti dəstəklənməlidir. 8. Bütün bunların müqabilində əgər İraq siyasi istiqlanını və bütünlüyünü qoruya bilməsə, İraq türkmənlərinin torpaqları, İraq türkmənlərinin öz istəyi ilə Azərbaycan və Türkiyənin qəyyumluğuna keçməlidir və bu yöndə ciddi işlər görülməlidir. Buradan Fazil bəyə müraciət edirəm. Fazil bəy qeyd etdi ki, təəssüf ki, Azərbaycanda türk millətinin taleyinə, gələcəyinə bir bicanəlik var və təəssüf ki, Azərbaycanda insanlar etnik, milli şuurdan daha çox dini şuuru mənimsəməkdədirlər. Aşura günündə, Məhərrəmlik günündə küçələrə tökülürlər. Lakin türk millətinin sorunları gündəmə gələndə küçələrdə bir adam tapmazsan, salonlarda bir adam tapmazsan. Sayın Fazil bəy, dövlət siyasəti ilə qurulmalıdır ki, Azərbaycanda türk millətçiliyi və türk kimliyi üstünlük təşkil etməlidir. Türk millətçiliyi, türk kimliyi bastırılır, təqib olunur, bundan danışanlar müxtəlif təhdidlər altında qalınır. Türk milliyyətçiliyi Azərbaycanda boğulduğu üçün dini millətçilik önə çıxır. Ona görə də Azərbaycanın özünün içində hansı siyasət yer edilməlidir? Biz bu haqda da düşünməliyik və bu yönümdə bircə fəaliyyət göstərməliyik. Diqqətinizə görə çox sağ olun.